Bismillahirrahmanirrahim. Salam, hörmətli tamaşaçılar. Hər vaxtınız xeyirli olsun. 114 TV-nin efirində mənəvi dəyər proqramını izləyirsiniz. Bugünkü mövzumuz yalandır. Yalan barəsində danışacağıq. Qonağım isə Azərbaycan İlahiyyat İnstitutunun dosenti, Azərbaycan Milli Elmlər Akademiyasının Şərqşünaslıq İnstitutunun əməkdaşı Aslan Həbibovdur. Aslan müəllim, salamlayıram sizi. Xoş gördük. Salam, xoş gördük. Təşəkkür edirəm. Yalan barəsində olacaq mövzumuz. Günümüzdə o qədər adiləşib, Aslan müəllim, o qədər adiləşib bu, artıq dildən düşmür, yalan düşmür. Gərəkli, gərəksiz, lazımı, lazım oldu, olmadı. Yəni, bir sıra insanlar artıq vərdiş ediblər və fərqində deyirlər ki, yalan nə qədər böyük bir günahdır. Mən istərdim elə bu barədə danışasınız. Buyurun. Təşəkkür edirəm, Muxtar müəllim. Həqiqətən də çox önəmli və aktual bir mövzuya toxunursunuz. Əxlaq baxımından da həqiqətən də çox önəmli bir mövzudur. Yalan əslində bir çox problemin başı sayılır. Bir çox bir xəstəlikdir, əxlaqi xəstəlikdir, yalana deyə bilərik. İndi yalan nədir əslində, biz buna baxmalı. Bir tərifini verəcək olsaq, yalan doğru olmadığı bilindiyi halda məqsədli şəkildə deyilən və həqiqətə zidd olan bir şeydir. Ərəb dilində bunun qarşılığı kizb və ya kəzibə feilidir və qədim lüğətlər də bu şəkildə tərif verirlər. Yəni, məqsədli bir şəkildə bilə-bilə həqiqətə zidd bəyan etmək, həqiqətə zidd açıqlamaqdır. Yəni, bu nöqtədə bir məqam diqqəti çəkir. Yəni, əsasən burada bir məqsədli olması və bilə-bilə, yəni niyyətin qabaqcadan bəlli olmasıdır. Bəzi hədislərdə xətaən işlənən, yəni çünki yalanın xəta ilə bir fərqi də varmı, yoxmu? Çünki nəticədə insan bilərək və ya bilməyərək yalan danışa bilər. Yəni, nəticə itibarilə ikisi də yalan olacaq, amma bu adam yalan danışmaq məqsədi ilə mi danışmışdır, yoxsa bilmədən mi bunu danışmışdır? Bəzi hədislərdə, Həzrəti Peyğəmbərdən nəql olan hədislərdə bu cür xətaən edilən və deyilən sözlər də kizb ifadəsi ilə, yəni kizb sözü ilə ifadə edildiyi üçün bəzi alimlər bu nəticəni də yalan hesab etmişlər, amma burada belə demişlər, yəni bu nöqtədə sadəcə məsuliyyət baxımından xətanın şeydən fərqi vardır, yalandan fərqlidir. Yəni, hərçənd ki, bunlar nəticə itibarilə həqiqətə ziddir, yəni bir məlumat və ya bir bilgi, bir xəbər həqiqətə ziddir, amma bunu deyən insan bunu məqsədli bir şəkildə və yalan niyyəti ilə deməsə də nəticə itibarilə yalandır. Amma buradakı yalanla, həqiqi yalanla, yəni məqsədli və niyyətli bir şəkildə deyilən yalanla fərq nədir? Fərq deyənə verilən adla əlaqədardır. Yəni, əgər bir insan, yəni tərifdə baxsaq, ikisini qarşılaşdırsaq, əgər bir insan bilərək və məqsədli şəkildə həqiqətə zidd bir söz və ya bir xəbər verirsə, bu adam yalancıdır. Bunun dediyi yalandır və adamın özü də yalancıdır. Amma bir insan bilmədən, xətaən, həqiqətə zidd bir xəbəri və ya bir məlumatı çatdırırsa, bu adamın dediyi yalandır, amma özü yalancı deyil, xətakardır. Bu, çox önəmli nüansdır. O zaman dediyimiz kimi, biz hər ikisinə də yalan deyəcəyik nəticə itibarilə, amma bu sözün sahibinə isə birinə xətakar, digərinə yalancı deyərik. Amma bir məqam var Qurani Kərimdə, çox diqqəti cəlb eləyən bir məqamdır. Zahirən bir insanın dediyi həqiqətdir. Amma niyyəti yalan danışmaq olduğu üçün Quran onu da yalancı adlandırır, təkzib edir. Məsələn, münafiqlərin Həzrəti Peyğəmbərə bir sözü var. Deyir ki, biz qəbul edirik ki, sən Allahın elçisisən. Allah-u Teala münafiqlərin bu sözünə deyir ki, bəli, Allah da sənin elçili olduğuna şahidlik edir, amma onlar yalan danışırlar. Halbuki doğru deyirlər. Həqiqət söz doğrudur. Amma niyyət yalan olduğu üçün o insanların məqsədinin, yəni burada nə çıxardır Allah-u Teala? Yəni onların sözü doğrudur, bəli, sən Allahın elçisisən. Amma bunlar səni qəbul etmək məqsədi ilə demirlər. Onlar yalandan bunu deyirlər. Dolayısıyla onların özləri yalancıdırlar və bu
məqsədləri də həqiqətən doğru deyildir. Bu baxımdan, əgər doğru ilə yalanı müqayisə edəcək olursaq, belə deyə bilərik ki, doğru, məqsədli bir şəkildə, doğru o niyyətlə söylənmiş və həqiqətə, hadisəyə uyğun olan xəbər və ya sözdür. Yalan isə məqsədli bir şəkildə və yalan danışmaq niyyəti ilə söylənmiş həqiqətə uyğun olmayan xəbər və ya sözdür. Buna doğru sözü deyənə sadiq, yalan deyənə də yalançı deyərək biz bunların ikisini ayıra bilirik. Və bir də bayaq da qeyd etdiyim kimi, məqsədi yalan danışmaq olmasa da, nəticə itibarilə yalan sözü deyirsə, bu adam yalançı deyil, amma söylədiyi yalandır. Aslan mənim, ümumiyyətlə fitrətən bu yalan danışmaq falan hər kəs tərəfindən xoşlanmır da, xoşa gəlməz bir şeydir. Məsələn, İslam dini necə? İslam dinində münasibət necədir? Bu bildiyimiz qədər hədislər var bunun haqqında, yəni yalan haqqında ki, hətta mən səhv etməsəm deyir, bütün şər evinin qapısı açarıdır bir növ yalan. Baxın, bu barədə danışın. Bəli, Oktay müəllim, həqiqətən yalan, biz girişdə də qeyd etdiyimiz kimi bir əxlaqi xəstəlik olmaqla birlikdə yalan əslində bütün pisliklərin başı sayıla bilər. Və siz dediniz ki, bütün şərlərin qapısı olaraq qəbul edilə bilər. Həqiqətən də, çünki yalan elə bir şeydir ki, bir yer, bir müddət sonra o artıq ortaya çıxar. Belə bir nöqtədən bəli, giriş eləyə bilsək, İslamın yalana verdiyi dəyər, böyük günahlar kateqoriyasında olmasıdır. Yəni, şirk, validinin üzünə ağ olmaq, haqsız yerə cana qıymaq, şərab içmək, qumar oynamaq kimi böyük günahlarla paralel adı zikr edilir. Yəni, haqsız yerə cana qıymaq, yəni qətl də? Qətl, bəli, bəli. İnsan öldürmək. İnsan öldürmək, haqsız yerə insan öldürmək. Yəni, bəli, cihad çərçivəsində bunu İslam qəbul edir, amma haqsız yerə bir cana qıymaq, və ya bir qətl etmək, bir insanı öldürmək, bu, böyük günahlar içərisində sayılır. Yalan da bunlar dərəcəsində gördürülür. Əslində, bu kifayətdir, əslində, dinimizin yalana baxışı üçün. Bu nöqtə kifayətdir. Yəni, bir tərəfdən şirk kimi, şirk nədir? Şirk, Allahın təkliyini qəbul etməmək, Allahdan başqa ilahları qəbul etmək. Bu da Allaha haqsızlıq etməkdir və Allahın yəni, bir növ Allaha zülm etməkdir. Buna bənzər yəni, ağır, böyük günahlar və Qur'an-ı Kerimdə şirki Allah-u Teala tövbə edilmədiyi müddətcə əff etməyəcəyini buyurur. Bu dərəcədə ağır, böyük bir günahsa, yalan da bunların kateqoriyasında dəyərləndirilir. Ona görə də əslində bu söz kifayətdir dinimizin yalana baxışı, amma biz yenə Qur'an və hədislərdə yalana nə münasibət bildirilir? Qur'an-ı Kerimdəki ayələrdə baxdığımız zaman, İstər Allahın dinini yalanlayanlar, yəni təkzib edənlər olsun, istər Allah adına yalan ifadələrdə, bəyanlarda olsun və ya dediyimiz kimi həqiqətə zidd bəyanlar, açıqlamalar vermək olsun, bu nöqtədən baxdığımız zaman dinimiz yalanı qətiyyən rədd edir. Allah-u Teala Qur'an-ı Kerimdə yalançını, yalan danışanları sevmədiyini bəyan edir və Saf surəsində isə daha açıqca, belə desək, niyə? Buyur Allah-u Teala, Bismillahirrahmanirrahim, Saf surəsi 2 və 3-cü ayəsində, ey iman gətirənlər, nə üçün etmədiyinizi danışırsınız? Etmədiyinizi danışmaq Allah yolunda, Allah qatında qəzəbə, böyük bir qəzəbə səbəb olar. Bu, Saf surəsində Allah-u Teala buyurur. Əslində, bu, insanın sadə bir şəkildə sadəcə etmədiyini deməsi, bəsit kimi, sadə, məsum bir yalan kimi görünsə də, amma Allah Taala tərəfindən qətiyyən qəbul edilmir. Yəni yalan istər davranışlarınızda olsun, istər dediyim kimi sözlərinizdə olsun, həqiqətə zidd olan bir şeydir. Bu da müsəlman əxlaqına, yəni insan fitrətinə ziddir. Bayaq qeyd etdiniz, bəli fitrətən hər bir insan pak yaradılmışdır. Allah Rəsulu necə buyurur? Deyir: "Kullu mauludin yuladu ala fitratin." Yəni, hər doğulan fitrət üzərinə doğulur. Fitrət, İslam fitrətində nə var? Bir doğru inanc var, bir də doğru əməl var. Bu nöqtədən baxanda, əlbəttə ki, yalan fitrətə zidd bir şeydir. Ona görə də Allah-u Teala Qur'an-ı Kerimdə müxtəlif yerlərində yalan danışanları, yalançıları, iftira atanları sevməz, buyurur. Hədislərə gəldikdə, hədislərdə də bu məsələ çox
zikrolunur. İstər Hazreti Peygamberimizin hadisinde olsun, istər məsum imamlarımızın hadislerinde olsun, bu məsələyə çox ciddi yanaşılıb. Çünki yalanın, sadəcə yalan danışanın özü ilə qalmaz bu məsələ. İctimai fəsadları vardır. Digər başqa problemlərə səbəbiyyət verə biləcək. Ona görə də Hazreti Peygamber buyurur ki, doğru olun. Bir şəxs doğru olmağa davam etdik müddətcə, uzun həmişə doğru olarsa, Allah Teala onu doğrulardan yazar və onu cənnətə göndərər. Əgər bir şəxs, yəni yalandan çəkinin, yalan insan, yəni insan yalancı olduğu müddətcə, Allah Teala onu yalancılardan yazar və onu cəhənnəmə aparar. Yəni bu nöqtədə başa düşürük ki, yalan insanı yeri gəldiyində cəhənnəmə aparır. Bəlkə bir insan düşünə bilər ki, imanım var, əməlim var, cəhənnəmə məni necə aparsın bir yalan. Amma həqiqətən də nümunələr, tarixi nümunələr göstərmişdir ki, xəstəliklər, qəlb xəstəlikləri, əxlaqi mənada deyirəm, elə bir şeydir ki, və ya günah elə bir şeydir ki, ağ parça üzərinə düşmüş bir ləkəyə bənzəyir. Yavaş-yavaş çoxalır və bütün o ağ parçanın rəngini dəyişdirir. İnsan da elə bir xüsusiyyətə sahib ki, bir də günahlar insanda elə bir xüsusiyyət yaradır. İnsanda vərdiş halına çevrilir. İnsan bir günahı işlədiyi zaman, əvvəllər həqiqətən çox sıxıntı çəkərkən, narahat olarkən, zaman keçdikcə o günaha əvvəlcə don qazandırmağa çalışır, başlayır. Yəni, burada nə var ki deyərəkdən başlayaraq, daha sonra mən haqlıyam dərəcəsinə gətirə bilir. Ona görə də bu nöqtədən baxanda, yalanın sadəcə insanın öz bəsit bir danışdığı yerdə qalmaması ilə deyil, insanı yeri gəldiyində günah çirkabına, girdabına sürükləyərək insanı cəhənnəmə aparması da görülür. Yəni bu hədislərdə bu bəyan edilir. Əleyhissalamdan bir hədis var. Əleyhissalam fitrətlə əlaqələndirir, bayaq qeyd etdiyimiz kimi. Deyir, doğruluq ilahi fitrətə uyğun bir davranışdır. Yalan isə yalan danışmaq isə ilahi fitrətdən uzaqlaşmaqdır. Yəni, savab işlər, ümumiyyətlə savab işlər fitrətə uyğundur. Bayaq qeyd etdiyimiz kimi, yəni fitrətə uyğun yaradılış sadəcə iman baxımından deyil, eyni zamanda əməl baxımından, davranış baxımından da elədir. Tərtəmiz, yəni biz uşağa baxdığımız zaman onun ürəyi o qədər təmizdir ki, onda başqa cür şeylər fikirləşmək mümkün deyil. Amma zaman keçdikcə insan bu günahlara bulaşdıqca artıq insanın fitrəti də dəyişir və təbiəti də dəyişməyə başlayır. Ona görə Əleyhissalam deyir ki, doğru danışmaq fitrətə uyğun bir hərəkətdir, amma yalan isə fitrətdən uzaqlaşmadır. İmam Sadiq Əleyhissalam da belə bir şey buyurur, çox maraqlı bir hədisdir. Deyir, üç nəfəri Allah Teala sorğusuz, sualsız cəhənnəmə aparacaq. Bunlar yolunu azmış və zalim rəhbər, yalan danışan tacir və zinakar qoca. Yəni, yalan danışan tacir. Əslində, cəmiyyətimizdə ticarət sahəsindən çox istifadə olunan şey məsələ olduğu üçün, demək, burada tacir normalda ticarəti öyən, Həzrəti Peyğəmbər tərəfindən təriflənən ticarətin, doğru tacirin cənnətdə olacağı, insanlara xidmət edən şəxs ölçü olaraq onu göstərərək bunun cənnətə gedəcəyi vurulur hədislərdə. Amma bunun yanında yalan danışan tacir, yəni onun o tacirlik hissəsi deyil, əsas yalan danışması ön plana çıxardır. Və bunu da Allah Teala sorğusuz, sualsız üç nəfəri cəhənnəmə aparacağını İmam Sadiq buyurur. O zaman bunlar istər Qur'an-ı Kerim ayəsinə baxdığımızda, istər məsumların hədislərinə baxdığımızda yalana qarşı münasibət bir mənalıdır. Yalan çirkin bir əməldir, yalan fitrətə zid bir şeydir, yalan müminin sifətlərindən, onun xüsusiyyətlərindən biri ola bilməz və yalan insanı zamanla cəhənnəmə aparacaq bir davranışdır. Və sonda bilmək istərdim, ümumiyyətlə, yalanın zərər ziyanları, fəsadları, buna da toxunardınız. Bəli, Muhtəməlimiz, yalanın, dedi ki, nə kimi zərərləri ola bilər? Yalanla əlaqədar olaraq biz, ümumiyyətlə, insanın özü ilə məsələ bir problemi olacaq, yəni fərdin özünə, yalan danışanın özü ilə əlaqəli bir zərərləri vardır, bir də cəmiyyətlə əlaqədar bir zərərlər vardır. Birincisi, yalan danışmaq danışan şəxsə rüsvayçılığı gətirər. Həqiqətən də insan artıq cəmiyyətdə bir gün onun yalan olduğu ortaya çıxır.
Yani o yalan ayak tutup yerimez deyibler atalarımız. Ve böyle bir şey de var. Yalançının şamı yatsı namazına kadar yanarmış. Türklerde böyle bir atasözü var. Hakikaten de yalan böyle bir şeydir. Yani onsuz da ister istemez bir gün ortaya çıkar ve o yalan danışan rüsvay olar cemiyette. İkincisi, itimat aradan kalkar. Meşhur hikaye vardır. Yalan danışan çoban hikayesi. Yalancı çoban hikayesi. Yani orta mektepte okuduğumuz meşhur hikaye. Hakikaten de bu çok ibretli bir şeydir. Yani insan yalan danıştıkça cemiyette ona karşı bir itimatsızlık yaranır ve o hakikati danışsa bile artık hayrı yoktur. İnanmayacaklar. Ve o hikayede de onu beğenirdi. Adamın evi hakikaten yanır ama hiç kimse ona inanmadı. Üçüncüsü, insanların bedbinliği. Yani yalan danıştıkça insan, çünkü insanda hemşe ya, müsbet bir aura olması lazımdı. Yani biz bu noktada hoş, yani geleceğe dair hoş arzular, hoş bakış olmalıydı ki. Çünkü bedbinlik öyle bir şeydi. İnsanı hayattan soyudar, ümitsizliğe kapılar. Ona göre yalan insanları bedbinliğe aparacak. Yalan insanı zillete düçar edilecek. Yani siz cemiyetin gözünde değersizleştirdiniz mi artık siz zillete düçar olacaksınız. Artık siz sayılmazsınız, değer verilmezsiniz, her şey. Artık bunu ne isterseniz sayabilirsiniz. Yalan danışan insan ciddiyetini yitirdiği için istihza menbeğine çevrilir. Her gören artık onunla istihza eder. Ve en sonunda yüzü kara olacak o insanın. Artık herkes tarafından onun yalancı olduğu bildiği için, bilindiği için yüzü kara olacak. Bir de umumi cemiyet için problemleri var yalanın. Onu da diyeyim ki yalan aranı öyle karıştırar ki. Çünkü bir cemiyeti ayakta tutan fertlerdir. O fertler sağlam olduğu zaman, yani ahlaki bakımından, edeb erken bakımından, yani inanç bakımından sağlamdırsa o cemiyet de möhkem olur. Birbirlerine sık bir bağlı olarlar. Çünkü iman kardeşliği termini İslam'da var ki Hazreti Peygamber bir bedenin azalarını okşadır veya bir binanın taşlarını okşadır müminleri. Eğer müminler içerisinde birisi yalan danışırsa, yani diğer kusurlarla ayrı onlar da sayabilirsiniz. Gıybet tutun, başka şeyleri, bedgümanlık falanları onları sayabilirsiniz ama yalan da bir nevi bunların kardeşi sayılır. Yalan danışırsa bir insan, cemiyette artık bir güvensizlik, birbirine itimatsızlık yarandı mı, müminler arasında problem yaranmaya başlayacak ve herkes birbirinden şüphelenmeye ve birbirine arkayın olmamaya başlayacak. Ve cemiyetin ortak hareket edeceği bir işte, diyelim bir ülkenin torpağının azat edilmesinde veya başka bir mesele, kuruculuk işinde falan da hiç kimse birbirine itimat etmezse cemiyet inkişaf etmez. Cemiyet birbirinden şüpheli olacak ve fitne fesat da bu cemiyette yayılacak. Fitne fesat da bir cemiyette yayıldı mı o cemiyet çökmüş demektir. Ona göre de yalan netice itibariyle hem danışanın özüne zararlıdır, çok büyük felaketler getirir, hem de danışan insanın ait olduğu cemiyetin gelecekte ciddi problemler yaşamasına getirip çıkaracak. Elbette istisnalar hemşe olur da, yani icazeli yerleri, bu yalan danışmağın elə yerləri var ki, icazəlidir. Ya, bu məsələ də toxunulmalıdır, düşünürəm. Bax, bu əl yeri deyək, necə deyək buna. Bəziləri hətta bəhanə də gətirdilər. İndi bu, ümumiyyətlə bir məlumat vermək lazımdır ki, o bəhanələr keçərlidir ya yox, həmişə bəhanə keçərlidir mi? Təşəkkür edirəm. Həqiqətən də normalda İslamda belə bir qayda var. Əz-zərurat tubahul məhzurat. Zərurətlər məhzur, yəni qadağan edilmiş, xoş qarşılanmayan şeyləri mübah edər. Bu nə deməkdir? Məsələn, çox məcbur qaldığınızda dinin haram etdiyi bir şey sizə icazə verilir. Məsələn, ac, insan ac ölmək üzrə ikən onun haram olmuş bir qidanı yeməsinə ölməyəcək də qədər o qidadan dadmasına icazə verilir. Bu, ümumi qaydadır dində. Niyə? Çünki burada dinin ən önəmli yəni, şərtlərindən birisi canı qorumaq, birinci şərt. Canı, malı, namusu, dini və s. bunları qorumaq olduğu üçün birinci canı qorumaq. Can önəmlidir dinimizdə. İndi yalan məsələsi də bəli, yalan çox iyrənc bir davranışdır. Və Quran-ı Kerimdə bayaq da qeyd etdiyimiz kimi hədislərdə və ağlın da, yəni bunlar Quran-ı Kerim və hədislər bunu açıq bir şəkildə bəyan edir və ağıl da bunu yanlış olduğunu görür. Yəni burada görməmək üçün artıq ağlın tamamilə aradan götürülməsi lazımdır. Amma bəzi şeylər vardır ki, bu daha
necə deyirlər, önəmli şeylərdir. Bunun üçün bəzən icazə verildiyi deyilir. Yəni, 2-3 yer vardır. Bunlardan birisi savaşda. Yəni, döyüşdə savaş hilədir, buyurur Allah Rəsulu. O sırada savaşın qazanılması üçün və ya orada müəyyən məğlubiyyətdən xilas olmaq, canı xilas etmək, əskərləri xilas etmək üçün bir yalan danışıla biləcəyi deyilir. İkincisi, iki şəxsin arasını düzəltmək. Yəni, iki şəxs arasında, biz bilirik ki, Hucurat surəsində Allah Teala buyurur ki, müminlər arasında problem olduğu zaman, döyüş olduğu zaman onların arasını düzəldin. Amma yəni, bu o deməkdir ki, cəmiyyətdəki o fərdlər arasında, müminlər arasında problemin həlli üçün, problem həll edilmədi, buna bir yana qalınmamalıdır. Bunun müxtəlif yolları olmaqla birlikdə bəzən də ikisi arasına onun haqqında yaxşı sözlər dediyini çatdıraraq bir növ yalan, yəni xeyirli yalan danışma olaraq qəbul edilir. Üçüncüsü də ailədə, hər arvadın arasında problem varsa, bu problemin də düzəldilməsində işlədilən yalanın icazəli olduğu deyilir. Yəni, amma təbii buna da qarşı çıxanlar var. Heç cürə yalandan istifadə edilməməlidir deyənlər də var. Bunun bir əxlaqi problem olduğunu deyənlər də var. Amma bunun qarşısında bu cür şəraitdə yalanın icazəli olduğu deyənlər də var. Yəni, burada məqsəd nədir? Məqsəd daha böyük məqsədlər üçün. Yəni, haşa burada maddi məqsəd deyildir. Başqa şey deyil. Məsələn, bir növ insanın təqiyyə etməsi də, yəni canını xilas etmək üçün inancını gizlətməsi də nəticə itibarilə həqiqəti ortaya çıxmadığı üçün yalan sayıla bilər. Amma burada daha böyük, daha önəmli bir məqam, məsələ vardır deyə bunu icazəli görürlər. Onun üçün də dediyimiz kimi, yalan hər halükarda iyrənc bir davranışdır. Yalan müminə xas ola bilməyən davranışdır. Müminlərin sifətləri içərisində sayılmayan bir davranışdır. Tam tərsi, münafiqin əlamətlərindən sayılmışdır. Son olaraq bu hədisi də deyim, vaxtımız hər halda tamamlanır. Allah Rəsulunun münafiqlə haqqında dediyi bir söz var, buyurur hədisində. Münafiqin əlaməti üçdür. Ayətül münafiqi fələsətun. Münafiqin əlaməti üçdür. Danışdığı zaman yalan danışar, vədə verdiyi zaman vədəsinə xilaf çıxar. Ona bir şeyi əmanət etdiyiniz zaman əmanətə xəyanət edər. Birinci şərti dediyiniz zaman və izə hədəsə kəzibə. Danışdığı zaman yalan danışar. O zaman əgər hədisdə buyurur ki, ya bunların üçü kimdə varsa o münafiqlik əlaməti vardır, ya da bunlardan biri varsa onda münafiqlik əlaməti vardır. Yəni, münafiqin əlaməti üçdür. Kimdə bunlardan biri varsa onda münafiqlik əlaməti vardır. Ona görə də vay o gündən üçü də ola. Tam bir münafiqlik. Münafiqlik də İslamda bəllidir durumu. Ona görə də hər bir insanın, hər bir inanan şəxsin birinci növbədə bu yalandan uzaq durması vacibdir. Bəli. Təşəkkür edirəm Aslan müəllim sizə. Sağ olun, var olun. Çox gözəl nöqtələri bəyan etdiniz, toxundunuz. Minnətdaram sizə. Mən təşəkkür edirəm, sağ olun. Əziz və hörmətli tamaşaçılar, verişimiz başa çatdı. Hər birinizi uca olan Allaha əmanət edirik. Sağlıqla qalın.